Taxıl sahələrində biçim prosesi yekunlaşmaq üzrədir. Hava şəraitinin uyğun olması biçim prosesinin mütəşəkkil təşkili sahələrdən məhsulu vaxtında yığmağa imkan verib. Bu il fermerlər sahələrdən bol məhsul götürüblər. Əvvəlki illərlə müqayisədə hər hektardan 50-60 sentner məhsul götürən fərdi təsərrüfatların sayı daha çoxdur. Düzgün agrotexniki qulluq, yerli şəraitə uyğun doğru toxum seçimi Tovuz rayonunda da yüksək məhsuldarlığa səbəb olub. Hazırda rayonda taxıl üzrə orta məhsuldarlıq 38 sentnerə yaxındır. Bu illəri 220 hektar buğda əkin sahəm var. Avstraliyadan gətirilmiş buğda sortudur. R1, Maruzya. Və Allahın köməyiylə biz gözləyirik bu illəri 65-70 sentnerlə gözləməmiz bu qədərdir. İndi biz hal-hazırda bu biçindəyik, taxıl biçindəyik. Və hesab edirəm ki, inşallah növbəti ildə biz əkin sahələrimizi, əxsusda buğda sahəmizi yəni 500 hektara çatdırmaq planlaşdırılır. Biçim prosesinin sürətlə yekunlaşması, məhsulun vaxtında itkisiz yığılması ölkə üzrə orta məhsuldarlığın ötən illə müqayisədə yüksəlməsini təmin edib. Hazırda Respublikada taxıl üzrə orta məhsuldarlıq 32 sentnerdən yuxarıdır. Biçim prosesinin tam yekununda bu rəqəmin daha da yüksələcəyi gözlənilir. Hesab edirik ki, biçim prosesinin yekununda biz növbəti yüksək nəticəyə nail olacaq və biçim prosesində 32,8 sentner, 33 sentner arası bir aralıqla, orta məhsullarla başa vuracağıq. Bu il əvvəlki illərdən fərqli olaraq yüksək məhsullarlıq əldə olunan təsərrüfatların sayı, fərdi təsərrüfatların sayı çoxdur. Söhbət sırf fermer təsərrüfatlarından gedir ki, həmin təsərrüfatlarda istər Tərtər rayonunda olsun, Bərdə rayonunda olsun, istər Tovuz rayonunda olsun, Ağstafa rayonunda olsun, həm toxumçuluq təsərrüfatlarında, həm də fərdi təsərrüfatlarda məhsullarlıq 60 sentnerin üzərində buğdada və 45 sentnerin üzərində arpada məhsulları nəticələri qeydə alınıbdır və təbii ki, burada da fermerlərlə söhbətlərimizdə də mütləq kamili vurğuladılar. Bunlardan birincisi ənənəvi olaraq doğru toxum seçimidir və ikincisi də təbii ki, aqrotexniki qulluq qaydalarına riayət olunmasıdır. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə artıq mövcud taxıl sahələrinin 81,3%-ində biçim başa çatıb. Biçin aparılmış 805.189 hektar sahədən 2.597.468 ton məhsul yığılıb. Hazırda taxıl üzrə orta məhsuldarlıq 32,13 sentner təşkil edir. Biçin əsasən dağətəyi və dağlıq ərazilərdə aparılır. Biçin prosesində 1.499 kombayn iştirak edir.